Salam aleyküm izleyiciler, Mehmet Ali TV kanalına hoş geldiniz. Kanala abone olun, videoları beğenmeyi unutmayın. Çalışmak için derecede kanala abone olun, videoları beğenin. Nuruz bayramı nasibetle sizi təbrik edilirəm. Neçə belə bayramları çıxasınız inşallah. Bayramımız mübarək olsun. Günler bazar günüdür, gəlmişik sabunçu bazarından video çekiliş eləməyə. İnşallah sizler için buradaki əşyaların qiymətlərini maraqlanarıq, çekerik, paylaşarıq. İnşallah beğenirsiniz. Kanala çok sağ olun dayı, vallahi dayı da bizim əziyyətimizi çekir, bizi çekiliş eləyir. Əli qolu var olsun, Allah köməyimiz olsun. Geçək video çəkilişimizə. Daha neçə idi bu maşın? 50 manat. 50 manat. Hamısı indirim var mısın? Hamısı indirimi var ha? Bəli. İnşallah gələrsiniz dayının yanına, dayı sizdən indirim eləyəcək. Bu bir neçə idi? Elə o da 50 manat. Qapağı zadı hər bir şey var. Karufkası var. Vəziyyətdədir, bəli, karufkası. Garantisizdir, hər bir şey. Ha, laf gözəl. Bu buraya? O da 50 manatadır, bu 45 manatadır, 40 manatadır, sonra 50-yədir. Bu 80 manatadır, motor nazlarından, abirlokuzadır, hər bir şey var üstündə. Özellikle bunların təmiri də var burada, inşallah gələrsiniz. Sonra elə sintizator var, şaxsızatçı yaxşı. Dayına alaqa saxlayarsınız, burada her şeyin təmiri var. Her şey deyəndə köyünə raid olar, bir de maşınkaların təmiri var. Bir de belə uşaq üçün... Tam işte vəziyyətdə. Sintizator var. Bunların tüm knopkaları işləyir, hamısı. Tam işlənk vəziyyətdədir, 60 manata. İnşallah alaqa saxlayarsınız. Gəlib bunu dayıdan buradan əldə eləyərsiniz. Dayının nömrəsini yerləşdirəcəm indi bura. Təbii şeylər neçə idi? Magnitofonlar. Magnitofonu 15 manata. 15 manata. Burada bir dənə karosinin maşınka var. Bəli, o sex maşınıdır. Qalın dəri tikmək üçün, nə bilim, o ayaq altı zadda qalın şeylər tikmək üçün. Bu neçə idi bəs? O stolun zadı bir yerdə 100 manat. Stolun zadından bir yerdə 100 manat. Başqa nəyin var da? Maşınkardan heç bir şey. Zəhmət olmasa bir dənə nömrəni yerləşdir, zəhmət olmasa. 070 873 873 83 83 93 93. Dayına inşallah əlaqə saxlayarsınız. Gəlib inşallah buradan maşınkaları, bir də simizatoru, magnitofonu, bir də telefonlar da var burada. Əldə edə bilərsiniz inşallah. Təmir eləmək istəməz maşınkalarınız varsa gətirərsiniz bura. Maşınkaları da dayı təmir eləyər. Maşınkaların karufkası da var. Ya qabları. Dayı bazarın olsun. Sağ ol, çok sağ ol. Allah sen de hoş geldin. Sağ ol dayı, var olsun. Burada dayı da böyle antik aşyalar da var, süvenir. Dayı neçəydi bu süvenir atlar? 15'e 20'ye. Burada her kıymeti var dayıda. Gel bəldə eləyərsiniz inşallah. Ve kızlar? 15 manat. Kızlar 15 manat. 10 manat. Kaşılar gümüşdü yoksa? Yok yok, minikliyordu. Minikliyordu. Bunlar neçədi? 1 manat. 1 manata. Sizde alışı var? Var. İnşallah alışı da var bunların. Gelersiniz inşallah burada ne varsa dayıya satabilirsiniz. Hem de almak istediğiniz eşyanı da alabilirsiniz burada. Kapilerin de alışı var? Alışı da var. Burası da kapilerin necə geldi alırsınız yoxsa şeylerle, illerle alırsınız? İliyle alırsınız. Hələsi var 1-5 manat, hələsi var 1-30 manat. İllərinə bax. Dayı bazarın olsun. Sağ ol. Bayramınızdan var olsun. Maşallah samavarlardan buluq düğünləri. Bir de burada samavarlar var. Kilitli bula. 7. 7 5. Yəqin 5 bir dənə odur ha. 2 dənə. 2 dənə də. Neçə idi ki la? 130 var.
7 litrliyi neçədir? 180-də. 7 litri 180-də da var, 170-ə də var. 5 litrlər neçədir bizdə? 5 litrlər 130-da var, 180-də də var. 130-da da var, 180-də də var. 5 litrlər. Armudu neçədir? 15-ə verir. Neçədir? 180-də də. Qoca buraya? 130-da. 130-da. Bu neçədir Aybəz abi? Başında taxta olan. 130 manat. Bibi burada alışın da elir. Həm alır, həm də satır. İnşallah Allah qan ömrəsini yerləşdirərik. Nə satmaq istəsəniz, qablarınız varsa qədim qablardan bibinə əlaqə saxlayarsınız. İnşallah ondan sata bilərsiniz malları. Bir bunlar ne çeydi bəs, dəst olanlar? 80 manat. Bir güllü güllü ne çeydi? Zəhmət olmasa 50 20 manat. 20 manat. Dəsti 20 manat edinin. Burada böyle vazlar var. Vazlar ne çeydi abi? Vazda da ben 15 Nömrəndir də? 640 640 604 Nömrənin başlığındır də? 070 604 21 61 Bir nömrəsidir. İnşallah bir günahla da saxlayarsınız. Nə qablarsınız, gəlib buradan inşallah əldə edə bilərsiniz. Çöpünü getdim sədərə də çöpünü verdim. Çöpü olsa alardım, çöp yox. Ne? Neçədir bu? Ana toyuqda da olmuşam. Neçədir bu? 20-yə deyirəm. Biri neçədir? 5 manat. Biri 5 manat. Əkləri qatırsam. Neçə bulutlar var burada. Bulut neçədir? Biri? Bunlar da 5-ə. Maşı bir vidamız 5 manat edin. Həm ama. Bu ne çeydi bəs bibi? 8 manat. Axırı biri 8 manat çıxdı burada. Yoktur böyle silir. Ve vaz ne seri yeka? 15 mi? 15 mi?
Səsin bağlamasın. Ada bax, bibi. Bir onu verdi alama göstereyim. Bu böyle kadlar var. Fesle gidelim. Ha. Gül. Bu dəst neçədir bacı? 30 manat. Böyle bak. Şöyle böyle kedim kablar var. Kedim kablar var. Kedim kablar var. Soruştum bunu dedi. 10 manat. 10 manat ha? Dedi ya ben 30 manat. 30 manat dedi. Ha 10 manat ha? Lap çözü. Yok kuloka yerine. 10 manat. 10 manat. Ne böyle bir daha? Kaşan gözü dallar var. Haber çağırdım. İnşallah gelip bunları sabunçu pazardan bir birden elde edebilirsiniz Allah'ın kömürlüğüne. Adama bir manat verirsin. Bir manat sen, bir manat bəsdir. Bura bak, iki manat yer pulu verir. Bura sabunçu pazarda izləyicilər. İnşallah kanala abunə olub, videoları bəyənməyi unutmayın. Çalışın, baxsın, gəlir. Kanala abunə olun, videoları bəyənin. Biz de istərdim, o belə gözəl qablar çəkin. İnşallah işyələri çəkin. Dayda böyle bak, her hafta çekirəm dayının bu malını. Çanikiyarın kapağıdır. Evde sınmış kapaklar varsa, tollamayın çaniki. Yarın buradan alabilirsin. Böyülüğünden, renkliğinden az sormayarak bir matadır çanikin kapakları, fərqi yoktur. Gəlin inşallah buradan dayıdan bunları elde edebilirsin. Mişkalar neçədir bəs da? Mişkalar 10 manatdan başlayır aşağı gəlir. Böyüğü neçədir? 8 manat. Balacası? Balacası da 7-yə. 7-yə. Bazarın olsun. Sağ ol, çox sağ ol. Allah can. Bayramınızdan bayır olsun. Sağ ol.